Sürtü falan. Her zaman kaldı Türkçe siyasetinden bağlı aslında. Bir bel bel bel. Yazacaktık olmadı ama. Yani, siz Türkçe siyasetinden biraz daha aşağı vaktimiz çünkü, varsa. Çünkü vaktimiz varsa harada sevgilim bir 10 dakikamız var. Danışabiliriz. Türkiye'de liranın çöküşü bugün göz kabağındadır. Bel bel. Kimse günahı Erdoğan daxili siyasetinde aktarır. Erdoğan tərəfdarları hesab edirlər ki, bu qərbdən olan təzyiqlərlə. Bəli, mən kısaca fikrim deyim. Yəni belə məsələ. Çünki buna qədər də Osman Kavala məsələsi Türkiyənin demokratik samitinə çağırılmaması, hesab edirlər ki, Kongo çağırılır, İraq çağırılır, amma necə olur Türkiyə? Türkiyədə əslində real məsələsi bəllidir ki, hər hansı bir ölkənin iqtisadi cəhətdən aydın yəni inkişaf eləməsi üçün, rahat inkişaf eləməsi üçün ilk önəmli olan sosial institutlar var, ilk növbədə hüquq var. Erdoğan hükümeti hüquqi ayaqlar altına atmağa başladı 2013-cü ildən sonra. Bu birinci faktordur. İkinci faktorda ölkədə korrupsiyanın həddi hesabı yoxdur. Bu ikinci, azad medianı məhv elədi. Və bütün bu şeylər fonunda, üstəlik də iqtisadi bir problemdir, amma xırıca deyim, Erdoğan hükümeti rəsmi dövlətin bir faizi var ki, 3-4 faiz dərəcəsi var, bu Milli Bank tərəfindən müəyyən edilir və bütün dünyada məlum ki, Milli Banklar müstəqil olmalıdır. Erdoğan yeni şeydən sonra, referendumdan sonra, o referendumda konstitusiya dəyişdi və prezident üstüne keçdi. Mərkəzi Bankın. Ondan sonra Mərkəzi Bankın rəhbərini də səlahiyyətdən, vəzifədən kənarlaşdırmaq səlahiyyəti əldə elədi ki, bəzi hüquqşünaslar onun mübahisəli olduğunu deyir. Ona da Mərkəz Bankın işinə çoxdur müdaxilə eləməyə başladı və tarixdə analoq olmayan bir şəkildə 2 ildə 4 dənə Mərkəz Bankın rəhbərini dəyişdi. Bu da iqtisadiyyatın ən önəmli bir şey nədir? Xarici investorunda, yerli investorlarda nədir? Güvən, inam, etibar. Bu tempi itirdikdən sonra əlbəttə ki, liranın bu kursu davam edir və çox təəssüf ki, Erdoğan hökuməti çıxıb liranın daha da ucuzlaşacağını və bildirir. Yəni bir vacib dövlət çıxar rəsmisi çıxar deyə ki, biz bunun qarşısında tədbir alacaq. Erdoğan hökuməti rəsmi şəkildə yox, hələ lira ucuzlaşdıracaq və belə bir nəzəriyyə yaradır ki, sanki liranın ucuzlaşması ixracı stimullaşdıracaq. Çünki xaricdən trend yoldan bizim səhmətçilər yaxşı bilir. Lira ucuzlaşsa daha çox şey ala bilər. Bu bir yerə qədərdir. Amma bu da amma bu səhvdir. Çəkdi ixracat deyil. Çünki Türkiyə 83 milyonluq böyük bir xalqdır. O əhalinin istehsalı da çox önəmli bir faktordur axı. Yəni və o tempdən baxanda görür ki, yəni Erdoğan ucuz işçi qüvvəsi yaratmaq. Yəni Milli Bankın işinə müdaxilə elədiyi üçün nəticə. Bir neçə faktor var, onun da biri odur. Bir müstəqil məhkəmə sistemini ləğv elədiyi üçün və bunu da xarici təsir, xarici təzyiq həmişə hər zaman var, bu normaldır. Realda amma son illərdə mən xarici bir gücü, xarici təzyiq görmürəm. Şərmən bu tamamilə Erdoğan hökumətinin apardığı siyasətdir. Amma indi bu insanlar bu deyəndə də deyirlər, yox bəs Qarabağ, tamam Erdoğan hökuməti, AKP hökuməti Qarabağda bizə kömək eləyib. Biz ona görə minnətdarıq. Həqiqətən də minnətdar, tarixdə bunu yazıb, bu gerçəkdir. Amma bir Əhəd bəyin dediyim mən təkrarlayım ki, bu bir digərinə mane olmur. O başqa məsələ, bu başqa məsələ. Yox, biz bilirsiniz burada nə gəlir. Tural bəy deyir ki, Türkiyə ümumiyyətlə AK Parti iqtidara gələndən sonra, 2010-cu ildən sonra... 2013-ə qədər çox yüksək inkişaf vardı, o qeyd qabağında. İndi də bəy, bunu mən demirəm, bunu elə mən sizin beynəlxalq fondunun adından deyəcəm ki, inkişaf Türkiyədən bəli. Məsələn, bax deyirsiniz ki, birinci hamıya məlumdur, 2010-dan sonra AK Parti iqtidarına Türkiyə dövlətində olmayan təzyiqlərdə Amerika Birləşmiş Ştatları elan olunmamış müharibə elan elədi. Balyoz hərəkatı, nə bilim Gladio, FETÖ, DAEŞ, YPG, PKK, nə bilim daha hərbi xunta cəhət, o Gezidə inqilab, hər şey elədilər, hər şey elədilər. Gezi Amerika təşkil etmişdi. Təbii ki, kim eləmişdi bəy? Bəli, məhz Amerika eləmişdi. Bəy, mən məhz Amerika eləmişdim. Gedər heç nə elətmədi. Keçdi axırıncı metoda. Yəni ki, bu ən təsir edici metod. İqtisadi müharibə. Nahat iqtisadi müharibə. Bu pandemiyadır. Başladılar bu yüklənməyə. Liranın üstünə və burada deyirlər hər baxımdan bu liranın belə düşməsi aydın məsələdir ki, bu çünki bütün dünya iqtisadiyyatı dollardan asılıdır. Hələlik Amerikanın ən böyük gücü dünyada nədir? Onun ordusu deyil, nə onun atom bombaları deyil, onun dollarıdır. Amerikanın hələ də dünyanın ən böyük gücü, onun bütün dünya, yəni dollar iqtisadiyyatı, dollarla yəni ki, iqtisadiyyat asılıdır. Və bu dolları işə saldı, başladı liranı düşürməyə və burada da ki, bu sərf iqtisadiyyat apar, ona görə yox. Burada da icazənizə yenə deyəm, bu iqtisadiyyat məsələsidir, mən siyasətçiyəm. Mən ola bilsin, haradasa... Dollarla neyin edir? İndi mən deyəcəm. İqtisadiyyat liseyini oxumuşam, da az çox anlaşma. Dollarla hansı iqtisadi alətləri qoşdu? İndi mən deyəcəm bunu, hansıları qoşdu. Yəni burada bizim yenə bu iqtisadi komissiyamız, bu dəfə bizim Türkiyə ilə, bizim AK Partiyanın xüsusi Türkiyə bölümü var, ümumiyyətlə hər baxım siyasi, iqtisadi, sosial. Rəvan Şirvanın rəhbəri aldı, bu bir var. Yəni ki, burada deyirlər ki, hər şey siz elə hər şeyi xarici, Tural bəy kimlərdir, xarici, xarici, Erdoğan batırır Türkiyəni, öldüyü batırır. Baxın, burada baxın, mən deyirəm.
Erdoğan hükümeti iqtidara gələndə ÜDM Türkiyənin 220 milyard dollar idi. Bəli, İndi 700 milyard dollar. Yəni 3 dəfə artıb. Bu bir fakt. Yox, mən çox üzr istəyirəm və məsələ uzatmaq üçündür. Mən Türkiyədə 2000 ümumi daxili məhsulun artım falan, mən 2018-ci ilə qədər bu yüksəlişin davam elədiyini, 2013-cü ildən sonra düşdüyünü deyirəm. Yəni, mən sizin dediğiniz əksinə bir şey deyirəm. Yox, mən bildim, indi deyəcəm ki, düşmür, bəli, qalxır əksinə. Onu da elə beynəlxalq valyuta fondu deyirəm, mən demirəm. Qalxmaq nəyin hesabınadır? Məsəl üçün, qalxmaq nəyin hesabınadır? Hər nəyin hesabına, iqtisadiyyatın hesabınadır, oğulluq iqtisadi siyasətin hesabınadır. Bəli, qalxmaq nəyin hesabınadır? Ümumi Erdoğan hökuməti dövlətin götürür, kreditləri verir, paylayır cəmaata, ayrı-ayrı adamlara. Bunlar da gedirlər, bina alırlar, o alırlar, bu alırlar. İqtisadi yüksəliş artır, amma o pul xalqın, əhalinin gəlirlərlə o hesablayanda yox, gəlirlər geri gedir. Məsələn, siz... Yəni, böyük krediti veririm elbə sizə, siz gedib ona bina alırsınız. Bir daşınmaz əmlak alırsınız. Yəni və o artımda istehlakın hesabını artırır. İstehsalın hesabını artmır ümumi daxili məhsul. İşin yəni o rəqəmlərlə manipulyasiya eləmək doğru AKP hökumət. Yo, rəqəmlərlə manipulyasiya. Necə olar? Siyasi deyəndə yəni əhalinin gəlirləri. Nə qədərdir? Türkiyədə orta hücrət nə qədərdir maaş? Türkiyədə mən sizə deyim. Türkiyədə minimal əmək, ortaq ücret diye bir şey yoxdur. Minimal əmək haqqı var, asgari ücret demişlər. Bu da nə qədərdir? Asgari ücret. Bu 2800 TL'dir. 2800 TL'dir. Bu da 2800 TL'dir. Dollar 6 manat, yəni bir zamanlar bu 1000 dollara yaxın idi. Avropada ən yüksək rəqəmlərdən biridir. İndi dolların haradasa 200 dollardan biraz artıq düşüb. Və bu bahalaşma son bir neçə ay ərzində 40% ümumi daxil, yəni 60% əhalinin şeyi azalıb dollar qarşısında. Məsələn, gəliri. Yox, ümumi daxili məhsul var. Türkiyə əhalisinin 55%-i asgari ücret dedikləri minimal əçək qalır. Siz hardan bu rəqəmləri götürürsünüz ki, hər yerdə var harda? Bu məsəl üçün beynəlxalq valyuta fondunun son tam 5-9-dan 9%-ə qalxıb il ərzində Türkiyə ödəmə. O sizin subyektiv fikrinizdir. O sizin subyektiv fikrinizdir. Türkiyədə maaşlara gəldik deyisə. Türkiyədə maaşlara gəldik. Türkiyədə maaşlar nə əlavə? Yəni, insanlar üçün, vətəndaşlar üçün, Azərbaycandan fəyir olaraq, təzminatlar var. Məsələn, tələbələrin və s. və digər tələbələr, orduda olan işləyən insanların və s. təzminatları var. Necə ilə bu hamısı nəqliyyətdə və s. Bu hamısı öz rolunu oynayır. Və ikinci də, bu, yəni ki, bu hücumdur siyasətə və yəni ki, burada rəqəmimi icazə edir, gəlirəm. Yəni ki, Türkiyənin ortalama idxal ixracına baxsanız, bu 170 milyard dollardır ixrac. İdxal isə 220 milyard dollardır. İdxal bölümündə ixrac 1,29 koeffisiyyət sayılır. Təkrar edirəm, qısa və uzun müddətli ödəmələr. Əsas almasaq, dolların kursu təbii olaraq Türk lirəsinin 1,29 qatı olmalıdır. Lakin 11 qat, yəni təbii proses deyil. Bu manipulativ prosesdir. Yox, 1,29 olmalıdır, başa düşmədim, o rəqəm bir dəzək edirəm. Bəli, 1,29 olmalıdır. Necə, 1 dollar 1,29? Bəli, bəli, elə olmalıdır. Yəni, idxal bölünsün, idxal bölünsün ixrac 1,29 koeffisiyyat. Yəni ki, və bu dolların lirə arasında bu... Təbii olaraq, Türk lirəsi 1,29 qatı olmalıdır. Amma 11 qatdır indi hal-hazırda. Türk lirəsi 1,29 qatı olmalıdır. Bəli, bəli, real budur. Bu hücumlar, bu siyasi hücumlar yedir. Və burada deyirik, bəzi şəhər əfsanələrinə görə Türkiyəni istihsal edib, satdığı məhsulun 70% idxaldan asılıdır deyilir. Bax, sizin bu həmən, bu mövqeyiniz. Lakin gəlin yenə rəqəmlərə baxaq. Yəni, mən icazənizə qısa indi biraz vaxt alacaq. 2005-dən 2018-ə qədər. Bu, idxal və ixrac. İxrac 2005, 37,8, idxal 17,3, ixracata idxal 45,7, 2006 eyni 43,6 ixrac, 18,18 idxal, ixrac idxalat genel, yəni ki, bu genel pay olaraq 13,5 və tam gəldik burada, mən çox vaxtam 2018. Burada necədir vəziyyət? Burada ixrac 74,9, genel ixracat 44,6, idxalat 33% və ixracatda olan idxalat 44%. Yəni, mən burada icazəsə 2000-di deyəcəm başa çıxmaq. Burada yəni, 2018-ci ildə bu nisbət 44% olub. 2021-ci isə bu göstəricilər 26% nisbət olduğunu göstərəcək. Bu nə deməkdir? İcazənizə. Əgər idxal faizi olaraq 26%
yaradılan əlavə dəyər olan 74% bölsək, koeffisiyent 0.35 alarıq. Bu deməkdir ki, Türkiyə 1 dollar ixrac etmək üçün 0.35 dollar idxal etməlidir. Bu rəqəm belə Türkiyənin xarici inputa, ölkə idxal ixrac balansında Türkiyənin əleyhinə mənfi fərq yaradacaq. Nisbətdə ehtiyac duymadığının göstəricisidir. Yəni saldo yaratmaq. Yəni duymadığının göstəricisidir. Normaldır. Və burada bir Vietnam müqayisəsi də var da mən bunu oxumam. Vietnam da, yəni hətta Biden bu son çıxışlarından biri Vietnamı itham eləmişdi ki, bunlar bilərəkdən pulu, yəni öz milli valyutalarını aşağı salırlar ki, burada yəni ki bunlar üçün ixracat və idxal məsələsi bunlar üçün rahat olsun. Və Türkiyədə yəni bunu Çin eləyir. Məsəl üçün Çin ya burada normaldır. Burada ay nə bilim Türkiyə batdı iqtisadi və sərə belə. Və sonda da beynəlxalq valyuta fondunu o göstərir ki, son ildə mən Türkiyə yeganə 9% dünyada bu pandemiya dövründə Türkiyə 9% göstərir və sonda da deyir iqtisad artımı. Bəli, ödəməni də. Və sonda da deyim, Türkiyə xarici siyasəti tam elə. Baxın Birləşmiş Ərəb Əmirliklərinin 10 milyard yatırımı, ardınca Türkmenistanın 5 milyard yatırımı, həm də Türkiyənin xarici bu siyasi hücumlara, siyasi diplomatik münasibətlərlə Türkiyənin də cavab verməsi onun göstərici bu 15 milyard bilirsiniz nə deməkdir? Dövlətə, dövlətə. Yəni bu həmən o problemləri mən demirəm təzədən lirə düşəcək, yox. Amma bu Türkiyə iqtisadiyyatı batır, Türkiyə dövlət devalivasiya yedir, Türkiyə inflyasiya yedir. Bu bütün dedikoduların rəqəmlərlə cavabıdır. Bəli, indi bilmən vallahi Əhəd bəylə konkret şey deyirəm. Qısa şəkildə deyirəm. Birinci Türkiyədə inflyasiya hazırda 49%-dir bu. İkincisi, yəni inflyasiya 149% olması nə deməkdir? Bu gün 100 manat aldım, sabah o 149 manat aldım. Bu o deməkdir. İkincisi, 5%-dən 10%-dən bir şey olmur. Azərbaycanın təkcə kiçik bir ölkə olmasına baxmayaraq Türkiyəyə qoyduğu investisiya 16 tam milyard dollardır. Təkcə Azərbaycan qoydu. Üçüncüsü, Türkiyə hər ay 20 milyard valyuta girişi olmalıdır ki, o şeyləri tamamlasın. O ki, qaldı ümumi daxil məhsulun artmasına, dedim ki, istehsala görə artır. İstehlaka görə artır, bu bir. İkincisi, Azərbaycan hükuməti bir yerlərindən fəxirləndirdi. Azərbaycan iqtisadi artım tempinə görə dünyada birinci yerdədir. Əhəd vədiyyəni də xatırladım. Bəli, birinci yerdədir. O vaxt ikinci yerdə kim idi? Müharibədə artımda olan İraq. Yəni iqtisadi artımın 9% olması anormaldır. 9% artım çox-çox böyük bir artım. Bütün iqtisadiyyat 9% artır. Amerika iqtisadi 9% artsa dünya dağılar yəni. 20 trilyon müdaxil məhsulları var. 9 trilyon artmağı, təsəvvür edin ki, 2 trilyon artmağı deməkdir. Almaniya, İngiltərənin tutaq ki, müdaxil məhsulu qədərdir. Demək istəyirəm ki, bu rəqəmlərin arxasında şey manipulyasiya mı? Hə, bəli, manipulyasiya odur. O ki, qaldı şeyə, Türkiyə əhalisinin 55% asqari ücret alır. Bu asqari ücret hal-hazırda 200 dollar səviyyəsindədir. Məncə bu faktdır. Şey Türkiyə üçün 200 dollar böyük puldur. Yəni o çox kifayət qədər yaxşı rəqəmdir. O da necə böyük puldur? Ay, 9% inflyasiyanın 200 dollarla bir TL-dir. Ay, 2800 TL. Hə, 2800 TL az puldur. Və sonda da deyim ki, əvvəl az pul deyildi. Bəli, indi az puldur. Yox, indi də az puldur. Və sonda da deyim ki, Türkiyə kimi dövlətlərə bu, yəni liranın düşməsi təbii problemlər yaradır. O öz yerində. Amma ideoloji olmaz. Olmur. Bəli. Və rəqəmlərdir, bu da real rəqəmlər. Amma sonda Türkiyənin idxal dövləti olduğu üçün Türkiyənin yüksək səviyyəli idxal dövləti olduğu üçün Türkiyə. İdxal dövləti deyil, Türkiyəsində ixrac olur. Yəni ki, Türkiyənin öz məhsulları var. Türkiyənin Azərbaycan deyil, axı bizdə biraz manat düşən kimi ölkə dəyər bir-birinə. Ona görə Türkiyə üçün bu problemlər çözüləcək. Və bilirsiniz, Türk xalqı imperiya xalqıdır. Bəli, məhz iqtisadiyyat da siyasətdir. Türk xalqı çox gözəl bilir ki, Amerika Birləşmiş Ştatları Türkiyəyə qarşı səlib yürüşü elan edib. Türkiyə qarşı edilən Rusiyaya qarşı və İrana qarşı edilən daha çoxdur. Türkiyədə daha hərbi xuntaya qədər əl atdılar. Daha nələr eləmədilər. Və indi də axırıncı bir... Hərbi xunta kimi FETÖ deyirsən. FETÖ kim Amerikadır? FETÖ var. FETÖ kimdir? Oturub Pensilvaniyada. Amerika Birləşmiş Ştatlarında da. Yamaykada oturub. Və ona görə... Amma FETÖ. Gəl, könlümüz ateşlə qovruldu. Gəl, gəl, Erdoğan deyil. Bəli, bu siyasətdir də. Burada nə var ki? Nə var ki? Və 6 il bundan qabaq Azərbaycan hakimiyyəti Şəhidlər Məscidində Türk bayrağını endirmişdi. Və səhv eləmişdi. Düzgün eləməmişdi, səhv eləmişdi. Amma Erdoğana qardaşımdır. Səhv eləmişdi. Türk bayrağını almaq. Eləmişdi. Sərhəd məsələsidir. Amma o səviyyə enməməlidir. Məsələn, Türkiyənin xarici işlərini onu sevməsən, babacan çox gözəl bizə cavab verir. O Azərbaycanın nə
mənəvi. Yəni biz bunu Azərbaycan qeyrətinə buraxırıq. Sizi xilas edən şəhidlərin elə bayrağımıza endirsin. O üçün Türkiyə imperiya xalqıdır. O siyasətdən. Çox ağrılı cavab oldu bizə. O siyasətdən amma imtina eləyə rahat və Azərbaycan tərəfi olmadı. Türkiyə tərəfi oldu. Ermənistanla sərhədlərin açılmasın. Azərbaycan maraqlarına vurduğu zərbə gördü və gəldi. O da FETÖ-nün işidir Türkiyə daxilində. Və bu da başqa bir məsələdir. Əksində Türkiyənin Ermənistan sərhədlərini açılması ən o vaxt ən bunu istəməyən dövlət Rusiya idi. Və çox adi bir məsələdir. Bu suala görə olsun. Və hansısa biz prizmalara baxsaq, bəlkə də o vaxt sərhədlərin açılması elə Azərbaycanın maraqlarına cavab idi. Yəni bu da başqa bir mövzunun söhbətidir. Yəni deməsə Türkiyə xalqı imperiya xalqıdır. Və bunlar bu hücuma dəf gələcəklər. Və bununla Erdoğana şantaj eləmək, ay, və bir də sonda deyim, bəy deyir ki, Türkiyədə azad media. Türkiyədə TRT-də canlı yayında Kılıçdaroğlu'nun CHP-nin canlı iclasları gedir. Deputat qrupunun iclasları. HDP-nin belə deputat qrupunun iclasları gedir. Azad media nədir bu? Bundan da oyun azad media və sonda da deyim, bəy deyir azad media. Ona qalsa onda azad media ən böyük o vaxtı təzyiqi Amerika Birləşmiş Ştatları. Bilirsiniz, Amerika Birləşmiş Ştatları 2-3 il bundan qabaq Russia Today var. Onu Amerikada yayımını bağladı və dedilər ki, bu Amerika dövlət maraqlarına ziddir. Ona qalanda, onda necə olur ki, Amerika istədiyi kanalı bu yayımını bağlayanda bu normal olur. Amma Türkiyə vətən xainlərini cəzalandıranda, vətən xainlərinə qarşı əməliyyatlar aparılanda, və Kavala, Kılıçdaroğlu canlı yayında TRT-də danışır saatlarla, hansı azad media. Ümumiyyət qorusu, vətən kanaldır. Siz deyirsiniz ki, bəy, siz üçün azad media mənfə edir. Haradan mənfə edir? Bir son da bir şey deyim. Azərbaycan konstitusiyasında da, bütün beynəlxalq sənədlərdə də yazılıb ki, təqsirsiz presumpsiyası var. Türkçədə məsumiyyət kalinəsi də bunadır. Amma Gezi məsələsində bəraət alan, FETÖ məsələsində haqqında heç bir sübut tapılmayan, gedib Gezidə 5 dənə bulka alıb deyə Geziyi maliyyələşdirən adama və haqqında heç bir məhkəmə qərarı olmayan adama Əhəd bəy deyir ki, vətən xainisən. Məncə bu kifayətdir. Abu Qureyb-dən neçə dustaq? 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 6 ildə sanardı. Çünki vətən xayirli xəbər ona görə. Vətən xəfirlərimizin birində mütləq müzakirə edir. Ən azı demokratiyaya hörmət. Nə demokratiya? Vətən xaini nə demokratiyası? Vətən xaini tutulub. Verəcəyik, tələsirsiniz, verəcəyik. 6 ildə adam içəridə. Çünki istifa gedir də, bəy onu da. Ən belə demokratik ölkədə onun üçün 15 il istifa gedir. Bu da Amerika demokratiyasının cahsızları deyil. Bravo, Britaniyanı götürür, Fransanı götürür. Amerika demokratiyasının 35-ci yerdədir şeydə. Britaniyanı götürür, Fransanı. Və ikinci də biz o görüşdən qabaq dedik, terror təşkilatı məsələsi, o biraz subyektiv məsələdir. Demokratiya da subyektiv məsələdir. Ona görə biz bunu durub Türkiyədə istifadə edə bilmərik. Dostlar, hər ikinizə çox təşəkkür edirəm. Osman Kavalyadan da arzulayırıq buradan. Vətən xainləri cəzalandırılmalı. Bugün dostlar, həm AK Partiya Başqanının birinci müavini Əhəd Məmmədli, həm yazıcı siz CHP-çə oldunuz bugün. Və dostlarımızla, qonaqlarımızla birlikdə bugün iki çox maraqlı məsələni müzakirə edirik. Buyur, davada düşmədi. Əhəd gələnləmcə, davada düşmədi. Əhəd bəy gəlir, davada düşmədi. İki fərqli. Hazır canım. İki fərqli. Mən çox qədər insanım, problem onda deyil. Allah razı olsun. Dostlar, belə, bugün fərqli baxışların, replikaların, fərqli müzakirələrin, mövqelərin şahidi olduq. Maraqlı bir müzakirəmiz oldu. Həm uşaq puluyla bağlı, həmçinin də Türkiyə siyasətində, Türkiyə iqtisadiyyatında baş verənlərlə bağlı. Türkiyə hakimiyyətinin yoxsa beynəlxalq qüvvələrin nəticəsi. Təbii, bunu bir dəfə də müzakirə edirik. Özünüzdən müraqda olsun, sabah yenidən görüşəcəyik efirimizdə. Maraqlı, aktual mövzularla qarşınıza gələcəyik. Salamat qalın.